Hər kəs salamlarımı istəyəcəm. Necəsiniz? İndi bir çoxunuz deyəcəksiniz ki, bu həndə günlədir. Bildiyiniz kimi bu gün 8 mart Qadınlar Günüdür. Başda şəhid analar olmaqla bütün mənim valideynlərimin və bütün qadınların bayramını təbrik edirəm. Bu gün də Qadınlar Günüdür. Həm də nənəmin ad günü olduğu üçün nənəmin yanına gedəcəyik və bu gülü də bacım üçün almışam. Görürsünüz, baxın, belə gözəl güldür. Dostlar, indi bacıma hədiyyəni verim. Gəlmişəm həm nənəmin ad gününü, həm də nənəmin 8 martını təbrik etmək üçün Osmanlı restoranına gəlmişəm. Bir kameraman çəkmişəm. Bayram mübarək 8 Martında, ad günündən mübarək 100 yaşınızda.